Hamı deyir ki, IT sahəsinə başla. Yəni, indi başla. Amma nədən başlayım? Bu sahəyə çoxdandır başlamaq istəyirsiniz və bəlkə də artıq başlamışsınız. Motivasiyanız var, zamanınız var, hər şeyiniz var. Amma niyə başlamırsınız? Bunun cavabı var. Siz istiqamət seçməmisiniz. Birinci növbədə istiqamət tapın. Buna hətta roadmap deyilir. Gəlin ətraflı olaraq hamısı haqda bir-bir danışaq. Amma videonun axırında mən sizə məsləhət verəcəm ki, hansından başlamaq daha uyğun olar. Frontend developer. Bu, saytın üz hissəsini düzəldən proqramçıdır. İstifadə olunan proqramlaşdırma dili JavaScript. Saytın üz hissəsi deyəndə nəyi nəzərdə tuturuq? Misal üçün, saytda olan düymələr, mətnlər və hər hansı bir animasiyalar, bunlar hamısı frontend developer tərəfdən düzəlir. Dünya üzrə bu sahəyə üçün çox böyük bir tələbat var. Hazırda ən populyar dil JavaScript-dir və demək olar ki, JavaScript-dən başqa heç bir dil hazırda demək olar ki, yoxdur. Yəni, populyar olanlardan yoxdur. Frontend üzrə dərin biliklər üçün tək JavaScript bəs deyil. O deməkdir ki, siz frameworkları da öyrənməlisiniz. Yəni, misal üçün, Vue.js, React.js, Next.js və Angular.js frameworkları. Frontend-də ən çətin məsələlərdən biri isə saytın performansı, yəni saytın yüklənmə sürətini optimallaşdırmaqdır. Web saytın sürətli işləməyi biznesə çox böyük bir təsir göstərir. Backend developer. Backend developer kimdir? Bu, layihələrin, tək websaytın yox, hətta mobil tətbiqlərin və başqa bir layihələrin arxa planda olan işlərini görən proqramçıdır. Bu nə demək? Misal üçün, hər hansı bir verilənlər bazaları. MySQL, PostgreSQL, Oracle SQL və başqaları. Bu, bir neçə cür proqramlaşdırma dili deməkdir. Demək olar ki, mən sahib qutara bilmərəm onları, amma Azərbaycanda və dünyada ən populyar olan dillərdən Java-dır, C#-dır, C++-dır, hətta C dilidir. Hazırda çox populyar olan Go dilidir, Python-dır, PHP-dir və başqaları. Backend tək verilənlər bazaları deyil və əlbəttə ki, məlumatların emalı deməkdir. Alqoritmik biliklər də burada çox vacibdir. Dedim ki, frontend-də də vacibdir, amma backend-də daha tez-tez onlarla qarşılaşacaqsınız. Backend frontend-dən heç də geri qalmır və dünya üzrə çox böyük bir tələbat var. QA mütəxəssis. Ona hətta QA engineer deyilir. QA mütəxəssis testlərlə məşğuldur. Yəni, o proqramları yoxlamaqla məşğuldur. Onun işi çox məsuliyyətli və vacibdir. Nəyə görə? Çünki layihənin, hər hansı bir proqramın hissəsinin təhvil təslim məsələlərinə QA baxır. QA proqram üzrə işlər bitəndən sonra layihənin saz olub-olmamasını təyin edən bir mütəxəssisdir. Və QA hər hansı bir iş altında qol çəkibsə, bu artıq o deməkdir ki, layihə hazırdır və production-a çıxa bilər. QA iki kateqoriya bölünür. Manual QA, yəni əllə testlər aparan mütəxəssislər və Automation QA, yəni hər hansı bir proqram yazırlar ki, həmin o işləri əllə görməmək üçün və tam olaraq avtomatlaşdırmaq üçün. Əlbəttə ki, avtomatlaşdıra bilən mütəxəssislər daha çox maaş alır və şirkətdə daha yüksək yerlər tuturlar. Qabaqda hələ 4 dənə istiqamət var. Onları da sıralayandan sonra mən sizlərə hansı istiqaməti ilk növbədə seçməyi məsləhət görəcəm. DevOps və SysAdmin. Bunlar kimdir? DevOps sahəsi çox maraqlıdır. Nəyə görə? Çünki siz əməliyyat sistemləri üzrə mütəxəssisiniz. Siz komandanızda kodun hər hansı bir başqa serverdə, sistemdə, lokalda problemsiz icra olmağını təmin edirsiniz. Dünya üzrə tələbat çox yüksək səviyyədədir və demək olar ki, hər yerdə lazımdır. Product Manager. Product Manager artıq tam olaraq texniki adam deyil, o həm biznes, həm də texniki tərəfini bilən mütəxəssisdir. Əgər bundan öncə sıraladığım bütün mütəxəssislər proqramın icrası ilə məşğuldularsa, Product Manager layihənin hansı tərəfə getməyini təyin edir. Yəni, misal üçün, siz hər hansı bir məhsulu yaradırsınızsa, Product Manager bu məhsulun biznes tərəfdən hansı istiqamətdə getməyini təyin edir və təyin edir ki, siz həmin layihəyə hansı yeniliklər əlavə eləməlisiniz, hansı dəyişikliklər əlavə eləməlisiniz və s. və s. İşin əsas tərəfi isə bazarı analiz edib, məlumatlar toplamaq və bu məlumatlara əsasən yeniliklər əlavə etməkdir. Product Manager üçün müştəri birinci yerdə olmalıdır. Project Manager. Project Manager-ı Product Manager ilə səhv salmayın. Project Manager işi orqanizasiya edən mütəxəssisdir. Onun əsas məqsədi komanda vasitəsi ilə biznesin məqsədlərinə çatmaqdır. Yəni, o koordinasiya edir və hər dəfə elə edir ki, komanda düzgün tərəfə irəliyib biznesin məqsədlərinə çatsın. Product Designer nə ilə məşğuldur? Product Designer web saytların və ya mobil tətbiqlərin və ya hər hansı bir layihələrin üz tərəfinin dizaynını düzəldən mütəxəssisdir. Onun işi nədən ibarətdir? Design iki tərəfə bölünür, UX və UI.
UX User Experience-dir. Yəni, rahatçılığı təmin edən dizayndır. UI isə gözəlliyi təmin edir. UX-in məqsədi odur ki, istifadəçi layihədən çoxlu istifadə etsin, razı qalsın və bundan sonra alış-verişlər etsin. Yəni, xeyir gətirsin. UI isə gözəllikdir. Keçək bizim əsas mövzuya. Nədən başlamaq lazımdır? Təzə başlayanlar üçün hansı istiqamət daha uyğundur? Əslində, hamısı. Amma başlanğıc üçün mən front-end, QA və ya product designer tərəfini seçərdim. Niyə? Çünki bu sahədə siz nəticəni daha tez görəcəksiniz və daha tez görülən nəticə sizə daha çox motivasiya gətirəcək və nəticədə siz addım-addım irəliyəcəksiniz və heç də narahat olmayın. Misal üçün, QA və ya front-end developer hər zaman back-end developer və ya SysOps da ola bilər və bir proqramlaşdırma dilindən başqa proqramlaşdırma dilinə keçmək o qədər də problemli olmamalıdır. Başlamaq üçün bəhanə axtarmayın. Elə internetdə seçdiyiniz istiqamətin kurslarını tapın və başlayın. Başqa videolarıma baxmağı unutmayın, orada çox faydalı məlumatlar var. Uğurlar!